Kanadanın bəzi hərbi məhsulların Türkiyəyə ixrac icazələrinin dayandırılması ilə bağlı bəyanatına Baykar maşına şirkətinin texniki direktoru və Bayraktar TB2 pilotsuz uçuş aparatının yaradıcısı Səlcüq Bayraktar münasibət bildirib. Bayraktar etdiyi yazılı açıqlamada qeyd edilib ki, bu qərar heç nəyi dəyişməyəcək. Açıqlamada deyilir: "Bu addəyimiz əslində 40-a yaxın mexanizmin yerləşdiyi bir robot təyyarədir. Bayraktar TB2 pualları bütünlüklə millistə saldır. Səlcük bayraqlar. Onu da qeyd eliyib ki, Kanada'nın poalların dastan yazdığı Qaraqabğ müharibəsini səbəb göstərərək Pualara istifadəçinin seçimi ilə taxtalan, kameranın satmaması heç bir problem yaratmayacaq. Çünki həmin kameralar artıq Türkiyə tərəfindən təkmilləşdirilərək istehsal edilir, ölkə daxilində və xariciində istifadəçilərə təklif olunur. Bayraqdar onu da vurğulayıb ki, Türkiyəyə embargo qoyan Kanada bir gün Pualara ehtiyac duyduğu halda Türkiyənin bu ölkəyə Bu satmaması ilə özü çıxılmaz vəziyyətə düşə bilər. Yazılı açıqlamasında bayraqdar TB2 pilotsuz uçuş aparatının yaradıcısı Türkiyənin bu sahədə lider olduğunu bildirib və buna görə də yerli milli poallarla eyni zamanda hər gün güclələnən inkişaf edən müdafiə sənayisi ilə qürur duyulması gerektiğini deyib. Bayraqlar dəyişən heç nə olmadı və bundan sonra da olmayacaq. 300 min saatdan çox səmada uğurla xidmət edən millətimizin pualları ölkəmizin təhlükəsizliyi üçün uçmağa davam eləyəcək sözlərini də açıqlamasına əlavə eləyib.